Türkiye'li meşhur Instagram fenomeni Neslizan Tay bugün vefat edip. Bir gaz akşam adı istinaden bildirir ki, 22 yaşlı genç kız 4 il evvel sümük xərçəngine tutularak ayağının birini itirmişti. Xəstəlik ayağından sonra ağciyər ve diğer organlarına yayılsa da, o kimyoterapiya sayesinde galip gelmişti. 4. defa xərçəngə tutulan genç kız organ yetmezliği sebebiyle bugün müalicə aldığı xəstəxanada vəfat edib. Nəslizən xəstəliyinə baxmayaraq hər zaman pozitiv paylaşımları ilə eyni xəstəlikdən əziyyət çəkən insanlara dəstək olmuşdu. Onun vəfatı ilə bağlı bir çox məşhurlar paylaşım ediblər.